Salam əziz astrokadetlər. Platformaya xoş gəlmisiniz. Bugünkü dərsimizdə biz marsobotları idarə etməyi öyrənəcəyik. Sağ tərəfdə siz marsobotun tapşırığı ilə tanış ola bilərsiniz. Bu tapşırıqları yerinə yetirmək üçün biz bu əmrlərdən istifadə etməliyik. Marsobot əmri icra etsin deyə biz məhz bu kodları narıncı blokla birləşdirməliyik. Və onu icra etmək üçün yaşıl düyməyə klikləməliyik. Lakin mənim əmrim səhvdir. Gəlin onu düzəldək. Əmri silmək üçün biz onu sol tərəfdə sürüşdürməliyik. Gəlin indi düzgün əmrdən istifadə edək. Gördüyünüz kimi bizim marsobot məhz irəli addım atmalıdır. Bunun üçün mən irəli addım at əmrindən istifadə etməliyəm. Və tapşırığı icra edək. Afərin, biz lazımi nöqtəyə çatdıq. Artıq biz lazımi əmrlərdən istifadə etməyi öyrəndik. Gəlin, davam edək. Kapitan Keplerin bizə tapşırığı var. Biz marsobotları idarə etməliyik. Gəlin keçək tapşırığımıza. Bizə əmrlərdə necə istifadə etmək lazım olduğu məhz burada göstərilir. Bizə burada deyildiyi kimi addım atıb və dönməliyik. Tapşırıqda da gördüyümüz kimi marsobot irəli bir addım ataraq sol istiqamətə dönməlidir. Və bundan sonra bu nöqtəyə çatmaq üçün irəli addım atmalıdır. Gəlin dediklərimizi tətbiq edək. İrəli addım atmaq. Sola doğru dönmək və yenidən irəli addım atmaq. Nəticəni yoxlamaq üçün gəlin proqramı işə salaq və budur, biz yenə səyahətin sonuna gəldik.